Cəbhə ilə bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı mütəmadi olaraq şikayət edir. Hər kəsdən videonu bəyənib, kanala abunə olaraq kanala maksimum dəstək olmağı xahiş edirik. Azərbaycanın yeni əraziləri işğaldan azad olunub. Yeni Sabah.az xəbər verir ki, bu barədə Prezident İlham Əliyevin rəsmi Twitter hesabındakı paylaşımında bildirilib. Qeyd olunub ki, Müzəffər Azərbaycan ordusu Xocavənd rayonunun Dolanar, Bünyadlı kəndlərini, Cəbrayıl rayonunun Dağtumas, Nüsus, Xələfli, Minbaşılı, Veysəlli, Zəngilan rayonunun Vənədli, Mirzə Həsənli kəndlərini, Qubadlı rayonunun Zilanlı, Kürd Mahrızlı, Muğanlı və Alaqurşaq kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Dağlıq Qarabağdakı separatçı rejimin rəhbəri Arayik Aratunyan artıq məğlubiyyətin qaçılmaz olduğunu anlayıb. Yeni Sabah.az xəbər verir ki, separatçı rejimin lideri yardım üçün Rusiya prezidenti Vladimir Putinə müraciət edib. Buna yalvarış da demək olar. O, Rusiya prezidentindən Dağlıq Qarabağda döyüş əməliyyatlarının dayandırılması üçün mümkün olan hər şeyi etməyi xahiş edib. Separatçı dırnaqarası lider məktubunda Vladimir Putini dünyada və regionda böyük şəxsi nüfuza sahib olan şəxsiyyət və rəhbər adlandırıb. Sizdən Dağlıq Qarabağ münaqişə zonasında döyüş əməliyyatlarının dayandırılması və siyasi proseslərin bərpası üçün mümkün olan hər şeyi etməyinizi xahiş edirəm, deyə Arayik Aratunyan yazıb. Əvvəlki status quo-nun mövcud olmadığı, təmas xəttinin dağıdıldığı bir vaxtda danışıqlar yeni çalarlar alır və əgər müharibə başlayana qədər 30 il ərzində ölkəmiz Dağlıq Qarabağdakı ermənilərə bir çox güzəşlərə getməyə hazır idisə, Nikol Paşinyanın danışıqları pozması və razılaşdırılmış sənədləri qəbul etməməsindən sonra vəziyyət başqa xarakter alır. Artıq təmas xəttinin olmadığı ətraf rayonların bir hissəsinin ordumuz tərəfindən işğaldan azad edildiyi bir vaxtda Azərbaycanın Ermənistana verə biləcəyi ən yaxşı şans tez bir zamanda təcili şəkildə erməni silahlılarının torpaqlarımızı tərk etməsidir. Bu isə o deməkdir ki, indiki halda Ermənistan rəhbərliyi xüsusilə daha məntiqli və məsuliyyətli davranaraq işğal edilmiş əraziləri boşaltmalıdır. Yeni Sabah.az xəbər verir ki, bu barədə Prezident yanında Dövlət İdarəçilik Akademiyasının baş müəllimi Bakı Politoloqlar Klubunun rəhbəri Zaur Məmmədov bildirib. Politoloq qeyd edib ki, işğalçılar ərazilərimizi boşaltmayacağı təqdirdə Azərbaycan ordusu özü torpaqlarımızı erməni yaraqlılarından təmizləməyə davam edəcək və o zaman Dağlıq Qarabağdakı ermənilərin və Ermənistanın Azərbaycandan istəyəcəyi heç nə Bakı tərəfindən qəbul edilməyəcək, daha doğrusu rədd ediləcək. Çünki sülh vaxtı münaqişə tərəfləri arasındakı razılıqlarla müharibədən sonrakı danışıqları bir tutmaq olmaz. Burada biz bir daha Prezident İlham Əliyevin prinsipial mövqeyini görməkdəyik. Dünənə qədər Azərbaycanı öz aləmində meydan oxumaq istəyən, Qarabağ Ermənistandır və nöqtə deyən, sərsən bəyanatlar verən Nikol Paşinyan apardığı siyasətin erməni xalqına nə dərəcədə ciddi zərbə vurmuş olduğunu yaxın vaxtlarda görəcək. Ona görə nə qədər gec deyil, Paşinyan və komandası Azərbaycanın cəmi bir şərtini qəbul etməlidir. Əks təqdirdə erməni iştahası onlara baha başa gələcək. Siyasi şərhçi qeyd edib ki, bugün döyüşlərin getdiyi, ölkəmizə qarşı beynəlxalq təzyiqlərin olduğu bir vaxtda Azərbaycan öz mövqeyində qətidir. Ermənistan ordusu bütün Azərbaycan torpaqlarını qeyd şərtsiz tərk etməlidir. Görünən odur ki, istər diplomatik sahədə, istərsə də Qarabağda ciddi fiyasko ilə üzləşən Ermənistanın keçmiş və indiki hərbi siyasi elitası Azərbaycan dövlətinə necə ciddi zərbə vurduqlarını yaxın vaxtlarda başa düşəcəklər. Erməni əsilli kinorejissor Şahnazarovun başa düşdüyü kimi. Karen Şahnazarov etiraf edib ki, Dağlıq Qarabağın öz müqəddəratını təyin etməsi məsələsi mümkün deyil. Artıq bəzi rasional düşüncəyə malik ermənilər və indiyə qədər bölgədə ermənilərin vasitəsilə öz geosiyasi maraqlarını həyata keçirən güclər də başa düşürlər ki, Qarabağın Azərbaycanın olması ilə barışmaq lazımdır. Ermənistanda koronavirus infeksiyasına yoluxma halı kəskin şəkildə artıb. Yeni Sabah.az xəbər verir ki, son sutka ərzində 2474 nəfər infeksiyaya yoluxub, 16 nəfər isə dünyasını dəyişib. Koronavirusun Ermənistanda tüğyan eləməsi hökumətin infeksiya ilə mübarizədə bacarıqsızlığı ilə izah edilir. Lakin bunun başqa səbəbləri də var. Ermənistanda yoluxmanın artan tendensiya ilə davam etməsi sentyabrın 27-sindən, yəni Qarabağda yeni eskalasiyanın başlanmasından sonraya təsadüf edir. Bəzi məlumatlara görə yoluxma halının artması elə birbaşa Qarabağdakı müharibə ilə bağlıdır. Bildirilir ki, Azərbaycan ordusunun uğurlu əks-hücum əməliyyatı Ermənistanda döyüş ruhunu da sarsıdıb. Erməni gənclər məğlub ordunun sıralarında döyüşmək istəmirlər. Bildirilir ki, müharibəyə getmək istəməyənlər müxtəlif vasitələrlə özlərini koronavirus xəstəsinə çevirirlər. Beləliklə də hərbi xidmətdən yayınırlar.
Azərbaycan ordusu Qarabağda irəlilədikcə isə Ermənistanda koronavirus xəstələrinin sayı daha da sürətlə artır. Bu da yayılan məlumatın əsassız olmadığı qənaətini yaradır.